tarixin yerinə danışmaq kimi çıxmasın. Amma Azərbaycanlılar çox yəqin təliyin heç bir dövründə bu qədər həmrəy olmamışdılar. Tali bizi çox sınağa çəkib. Çox bir zamanlarda ayrılmışıq da, birləşmişik də, amma bu dəfə qələbiyyətlə, Qarabağla bütövləşdik, tamlaşdıq. Dünya Azərbaycanlılarının həmrəylik günü. Məhz bu münasibətlə miqrasiya ədəbiyyatını mövzu olaraq seçdik. Nadir mihacirət ədəbiyyatı. Kimdir bizim mihacirlərimiz? Bayrağımızın müqəddəs 3 bucağından yanaşacağıq mövzuya. Tüşkür bucağında professor Asif Rüstəmli, müasirlik bucağında filologiya elmləri doktoru Abid Tahirli. Asif müəllim, sizdən başlayaq. Mihacirət ədəbiyyatı nədir? İlk mihacir şairimiz kim hesab olunur? Təşəkkür eləyirəm suala görə. Birincisi, dünya azərbaycanlılarının həmrəylik günü münasibəti ilə bütün dünyada yaşayan soydaşlarımızı təbrik eləyirəm. Bu gün doğrudan da fikir, düşüncə birliyinin hesab eləyirəm ki, rəmzidir. 2020-ci ilin son tələbə ilinin son təqvim səhifəsidir. Və biz Azərbaycanın miqrasiya ədəbiyyatı deyəndə bu bütövlükdə Azərbaycan milli mənəvi irsinin, deyərdim ki, ayrılmaz bir parçasıdır. Sadəcə olaraq fərq ondan ibarətdir ki, bu ədəbiyyatı vətən ağrısı ilə, acısı ilə, ıı, qüssəsi ilə, qürbətdə yaşayan miqrasiyalarımızın yaratdığı ədəbiyyatdır və ona görə də o bizim üçün çox əzizdir, çox dəyərlidir, çox qiymətlidir. Və bu ədəbiyyat bildiyimiz kimi xüsusilə 70 illik o Sovet rejimi dövründə həmişə deməli qaralanıb, həmişə şər və böhtanlarla və həmin bucaqda dəyərləndirilib və həmişə belə qeyri-obyektiv, qeyri-real qiymətlər verilib. Mühacirət ədəbiyatı hesab eləyirəm ki, əsl dəyərini Azərbaycan dövlət müstəqilliyini bərpa etdikdən sonra, hətta bərpa etməmişdən biraz da əvvəl həmin Ərəfədə, Azərbaycanda milli azadlıq hərəkatı başlayan dövrdən bizim mühacirətdə yaşayan sənətadalarımıza, görkəmli ictimai-siyasi xadimlərə qiymət verilməyə başladı və həmin kontekstdə Azərbaycan miqcirat ədəbiyyatı da tədqiq edilməyə, öyrənilməyə başladı. Az müəllim, ilk olaraq fundamental kitab Vaqif Sultanlının Rəsulzadə haqqında kitabı hesab olunur bizdə. Mən miqcirat ədəbiyyatına dair Mən hesab eləyirəm ki, deməli professor Vaqif Sultanlının Azərbaycan deməli miqrasiya ədəbiyyatı ilə bağlı. Miqrasiya ədəbiyatının çox görkəmli nümayəndələri ilə bağlı, onun geniş, uzunmüddətli, sanballı, çox dəyərli əsərləri ə, çap olunub, istifadəyə yayılıb. Ağma yolusu kitabı? Bəli, bəli. Rəsulzadə. Amma bizim ilk miqracimiz kimdir? Kim hesab olunur? Ümumiyyətlə bizim ilk muhacir sözü çox çətin bir sualdır və biz doğrudur, ictimai-siyasi berməli muhaciratımızın ən intensiv dövrü olaraq 20-ci əsr 20-ci əsrin əvvəllərindən başlayır. Ancaq tariximizdə muhacirat belə deyək ki, muhacirlik tarixi çox qədimdir. Hətta Məsələn, nəsimini götürmək olar mı? Aydın məsələdir. Ümumiyyətlə, ə, hətta ə, mən sizə deyim ə, ki, bizim bir sıra görkəmli ə, belə deyək, şairlərimizin, yazıçılarımızın, hətta 11-ci əsrdən üzbəri vətənda ictimai, siyasi təzyiqlərə, təpkilərə məruz qalan fikir düşüncə adamlarımızın öz vətənnini tərk etməsi nəticəsində başqa yerlərə, ölkələrə gedib, özlərinə həm fikir taparaq, yaşayıb və yaratdıqları mühit şübhəsiz ki, miqrasiya mühitidir. Çünki onlara öz fikirlərinə görə, öz düşüncələrinə görə vətənda şərait yaradılmadığı, təqib olunduğu, açıq fikirləri təqib edildiyi üçün onlar vətəndən bir yərgin düşüblər Maraqlı bir yerə gəldik, Abid müəllim. E, muhacirət həm də mətbuatı, yəni ən fundamental araşdırmacısı siz hesab olunursuz. Mən də belə hesab edirəm. Dissidentlik və muhacirlik. Muhacirliyin kökündə dissidentlik vacibdir yoxsa yox? Siz yaxşı bir ifadə istifadə etdiniz verliş əvəlində ki, tarixin heç bir dövründə və heç bir dövəmində Azərbaycan xalqı indi kimi həmrək olmayıb. Bu həqiqətən də belədir. Əla götürsək biz dünya azərbaycanlarının həmrəylik gününü bayram kimi təsis olunandan bu günə kimi olan dövrdə bunu biz bayram kimi qeyd edirdik. Burada da Amerikada, da Fransa da dünyanın hansı bir ölkəsində fərqi yoxdur, hər hansı bir şəkildə bu qeyd olunurdu. Amma bu gün doğrudan da dünya azərbaycanlarının həmrəylik günü əsl bayramdır. Çünki bu zəfər bayramı, o bayramı bayramların fövqünə qaldırdı. Azərbaycanın həmrəyliyi bir daha təsdiqini tapdı. Bir daha necə təsdiqini tapdı? Yəni əməldə, işdə, fikirdə, bütün sahələrdə Azərbaycanın həmrəyliyi burada öz ən yüksək nöqtəsinə çatdı və fürsətdən istifadə edib mən Azərbaycan xalqını, ali başkomandanı, ölkənin prezidentini, bütün əsgərlərimizi bu bayram münasibətilə ürəkdən təbrik edirəm. Həm Zəfər bayramı, həm onunla Eyni vaxtda biz qeyd etdiyimiz Həmrəllik günü bayramına əlaqədar təbrik edirəm. Şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Və qaydıram sizin o sualınıza. Əvvəla muhadirət və muhazirət ədəbiyyatı, lobbiçilik, disidentlik, diaspor bu sözlərlə bağlı artıq 30 ildən də çoxdur ki, elmi dövriyədə müxtəlif fikirlər var, bilirsiz oları mətbuatda, digər kütləvi informasiya vasitələrində bu terminlər ilə bağlı, bu anlaşlarla bağlı müxtəlif fərqli fikirlər, mübahisə doğuran fikirlər var. Amma bir şeyi bilmək lazımdır. Mühazirət ədəbiyyatı biz deyəndə, mühazirət ədəbiyyatı deyəndə, məsələn, Asif müəllim doğru buyurdu ki, tarixin hansısa bir dövründə, tutaq orta əsrlərdə o dövrün quruluşundan imtina edib, küsüb, sərhədi aşıb başqa bir yerdə yaşayıb və orada yaradıb hansısa bir əsərlər. Amma bizim ağlımıza bu gün mühazir ədəbiyyatı deyəndə ilk növbədə Azərbaycanın istiklalı uğrunda mübarizə aparanların ədəbiyyatı gəlir. Yəni Asif müəllimin də dediyi kimi Xalq Cümhuriyyətinin devrilməsindən sonra xarizədə yaşamğa məcbur olan, məhkum olan, orada məskunlaşmağa e, məcbur olan insanların qaracı insanların ədəbiyyatı gəlir. Muhacirat nə deməkdir? Muhacirat o deməkdir ki, istənilən bir səbəb, ictimai, siyasi, iqtisadi səbəbdən ölkənin sərhədini aşıb başqa bir ölkədə məskunlaşmaq deməkdir. O zaman belə danışaq, Abid müəllim. Muhacirat ədəbiyatımızın coğrafiyası. Daha çox hansı arealda yayılmışdı? Mənim Türkiyəyə diqqətimi çəkir. Niyə məhz Türkiyə? Niyə Türkiyəyə axın? Bun albetde çox ciddi ictimai-siyasi, tarixi səbəbləri var. Əvvəla bilirsiniz ki, e, biraz əvvələ getsək, Azərbaycan Xalq Cümhuriyyəti dövrünə getsək və e, Bakının erməni başhevik quldurlarından azad etdirməsi tarixinə baxsaq və ümumiyyətlə bu, bu belə bir tarix, belə elə getdikcə bir az geri geri gedəcək. Yəni tarixə biz nəzər salmağa başlayacağıq. Ona görə də elə o dövrdən, yəni Xalq Cümhuriyyəti dövründən, oradan balaca əvvəldən də başlasaq məhəlləcə kifayətdir ki, onun səbəbini tapaq niyə Türkiyə. Türkiyə belə dil, din, bütün cəhətləri ilə bizə çox yaxın, yaxın demək bir əsiyətdir. Qardaş bir ölkədir. Kütləvi şəkildə Xalq Cümhuriyyəti dövründən sonra Xalq Cümhuriyyəti süqutə yetirilildikdən sonra Azərbaycanlılar kütləvi şəkildə Azərbaycan xalq cümhuriyyətinin liderləri, istiqlal sevərlər, azadlıq sevərlər, Azərbaycan müstəqilliyini yüksək dəyərləndirən insanlar kütləvi şəkildə xaricə axışmağa başladı. Ən yaxın qardaş dövlət Türkiyə idi. Eee siz nəzər salsaz ki, yəqin Asim Məhəmməd təkrarlayır, buradan min bir acı ilə, əzabla, əziyyətlə, məhrumiyyətlərlə, məşaqqətlərlə insanlar çıxmağa çalışırdılar təqibdən, təhqirdən, sürülməkdən, edamdan xilas olmaq, eyni zamanda bu, bu mövcud rejime, bolşevik rejiminə qarşı ideoloji mübarizə aparmaq məqsədilə xarizə çıxırdılar. İran'a keçirdilər, Ermənistan, Türkiyəy getirdilər və başqa yollarla yenə tutaq ki, Türkiyədə məscunlaşdırdılar. Və böyük bir hissəsi, bilirsiniz ki, Azərbaycan Respublikasının, xalq cümhuriyyətinin böyük liderlərinin böyük bir hissəsi Türkiyədə, İstanbulda məscunlaşdılar və Orda bir təşkilat yaraddılar. Bu təşkilatın əsas ə, ətrafında da birləşdilər. Sonra o areal deyirsiz, coğrafiya deyirsiz, daha fəalları, daha güclülərin bir qismi Versal sülh müqaviləsi üçün yola düşən, Parisə yola düşən insanlardan ibarət idi ki, onlar bolşevik ə, istilasını, işğalını eşitdikdən sonra bir daha geri dönmədilər. Böyük qismi, böyə səhnə görsə təbii ki, digərləri orada qaldılar və orada özlərinin o istiklal orunda ideoloji mübarizəsinin mücadiləsini davam etdirdilər. Və e, siz yəqin yaxşı bilirsiniz. Yəqin yoxdur, şübhəsiz ki, yaxşı bilirsiniz ki, bu liderlərin böyük əsərləri gələn və kəlam sahibləri idilər. Ona görə də orada, yəni məskunlaşdırıldığı ölkələrdə, Türkiyədə olsun, e, sonra e, Fransa'da olsun, sonra Polşa'da olsun və digər ölkələrdə bular ideoloji mübarizəni apardılar bədii publisistik yazıları ilə, məqalələrlə, siyasi məqalələrlə. Hətta Axecə dağılmamışdan qabaq, o, yəni 10 il qabaq Əli bə Hüseynzadə getmişdi. Bəli. 1910-cu illərdə. Bəli. Axecədən qabaq. Əhməd, Əhməd bə oğlu getmişdi. Bəlim. Yəni o da burada təziqlərə məruz qaldıqdan sonra getmişdi Türkiyəyə. Yəni o dafaktdır. Aslım ölüm Almaz İldırımın bir məşhur və məşhum şeiri var. Hansı ki, onu hamımız bilirik. Bəli. Azərbaycan mənim bağçsız anam oy. Bunu həm də mən almaz yıldırımın öz kəlmə şahadatı hesab eləyirəm. Yəni istəndən bir şair elə bu şeiri kəlmə şahadat yerinə deyib Azərbaycan üçün ölə də bilər. Amma əslində onu deyib elə dirilmək lazımdır. Onun kəlmə şahadatı yox, onun üçün bir qürur mənbəyi, himnediyim yoxsa bir həyat mənbəyi, çünki orda o ifadələr o qədər güclüdür ki, O adamları ölməyə yox, dirilməyə dəvət eləyir. Bilirsiniz, ona görə də kəlməyə şahadətlə mərazlaşmıram. Hə, çox, çox <laughs> yaxşı dediniz. Mən kəlməyə şahadət o anlamda deyirəm ki, yəni kəlməyə şahadət Allahın Allah, qulluğunu qəbul etməkdir. Kəlməyə şahadət olan şəhir də milliyyətin varlığını qəbul edir. Bolşevik hakimiyyəti Azərbaycanda bəlkə qərar olunan günün ertəsindən bax Azərbaycan xalq cümhuriyyətinin liderlərinin, Azərbaycan istiqlal sevərlərinin, Azərbaycan mücahidlərinin bu rejimin çökecəyinə yerində müstəqil Azərbaycan təsəvvür edirsiniz? 20-30-da da belə olub. 40-cı illərdə də belə olub. 50-ci illərdə, hətta 75-ci ildə Hüseyn Bayqara adlı bizim şurahdan olan bir e, mühazirimiz var. O Azərbaycan istقلال mücadiləsi tarixi kitabın yazanda 75-də, bilirsiniz 75 mən xüsusi belə niyə vurğulayıram? Çünki SSR-nin inkişafının ən pik nöqtəsi 75 idi. Çar Rusiyasında 1913 demirlər ki, o inkişafının ən yaxşı vaxtı SSR-də o SSR-nin inkişafının ən yüksək nöqtəsi dövründə yazdığı kitabda yazırdı ki, bu rejim çökməcək. SSR-i qədim imperiyası yerdi. Və yerində müstəqil respublikalar, o zamanlar Azərbaycan Respublikası yaranacaq. Mən onlar üçün, o gənclər üçün bu kitabı yazıram. Bunu təkcə o deməyim ki. Mən Şuşanın mistik Şuşanın mistik tərəfini yavaş-yavaş başa düşürəm. Hüseyn Baykara, Şuşa. Ceyhun Acıbəyli, Şuşa, Şuşa. Əhməd Ağaoğlu, Əhməd bəy Ağaoğlu, Şuşa, Çəmənzəminli, bəy... Şuşa. Şuşa həm də bir Çəmənzəminlilər Ağaoğlu. Dissidentlər mənbəyidir sanki. Ə, bir, o şəhərin istiqamətində bizə Abay Dağlı, o da Şuşadandır. Şuşa doğumludur. Yəni dramaturq, mühazir dramaturqumuzdur çox. Sizin əvvəlki sualınıza qayıtmaq istəyirəm. Almaz Eldərimlə bağlı, sizin dediyiniz o misra Əsir Azərbaycanım şeirindəndir Almaz Eldərimən. Almaz Eldərim çox qəribə bir taley yaşamış insandır. O çox gənc yaşlarından, məsələn, 29-cu ildə 22 yaşında Dağlıstana sürgün edilir. Deməli, 30-da kitabı çıxdıqdan sonra çağırılır Azərbaycanə, sonra isə Aşqabada 31-ci ildə sürgün edilir. 33-cü ildə onun deməli, Aşqabaddan gizli bir qaçaq mal mal daşıyan qarvanna, fərvana qoşulub İrana getməsi də öbür müsibətlərdən keçmiş bir hadisədir. 3 aylıq Azər Azər adlı oğlu ilə yoldaşı ilə bir yerdə piyada yollar keçir, deməli İran polisinin cənginə düşür. 25 gün müsibətlər çəkir və bu məqamda onun Aşqabaddan qaçmasında kömək edən Nəsrullah İsrafilovun adını vurğulamaq yerinə düşərdi. Bu zovnalıdır. 23-cü ildə həbs olunmuşdu o. Mirzə Bala Məhəmmədzadənin Bakıda fəaliyyət göstərən gizli müqavimət hərəkətinin ən fəal, ən sadiq üzvlərindən biri idi. Və mən Abid müəllimin o sözünə gətirmək istəyirəm ki, deməli Hüseyn Bayqaranın 75-ci ildə dediyi öz sözlərindən öncə 32-ci ildə deməli həmin Nəsrullah İsrafilov açıqca demişdi və həmin o dedikləri istintaq protokolunda öz əksini tapmışdı və deyirdi ki bu rejim, Sovet rejimi çökəcək. Hələ biraz da irəli gedərək deyirdi ki müttəfiq e, respublikalar müstəqil respublikalara çevriləcək. Çünki bu rejim ədalətsiz rejimidir. Bu rejim Çinə hərbi yardım edən rejimdi. Başqa ölkələrə hərbi yardım edən rejim yaşaya bilməz. Bu Nəsululla İsrafilovun 32-ci ildə söylədiyi və istintaq protokollarında öz əksini tapan bir fikirdi və sizin qeydiram o almaz ildırımla bağlı. Almaz ildırım ildırım üç şeirlərinin birində qeyd eləyirdi ki, mənim sürgün olunmağımda yeganə günahım Azərbaycana vətənimə can deməyimdir. Yəni bu nə deməkdir? Yəni yaşadığım ölkə əsarət altındadır. Və Türkiyədə olanda çox qəribədir. Bir mühit yaradır. Mən axırıncı dəfə 12-ci ildə ə, Elazığda olarkən şair Fadi Önal mənə dedi ki, ə, bəs Xankəndi bu yaxı 10 kilometrliyindədir Elazığın. Gedək, orada almaz ıldırman adını daşıyan küçə var, onun yaşadığı ev var. Biz getdik, oranı ziyarət etədik. Bilirsiniz də, indi də durur həmin o Almaz İldırımın Xan kəndində yaşadığı ev, Xan kəndində Almaz İldırım çəhdəsi. Və məni ə, həddindən artıq duyğulandırdı. O, o ə, köçəndən sonra 30-cu illərdə ə, Atatürkə məktub yazaraq xahiş etmişdi ki, o Malatiya və Elazığ yaxınlığında bir gölcük var. O gölçüyə Xəzər adı verilsin. O Almas İladəm Bakının Qala kəndində ə, anadan olub. Sonuncu ə, vəzifəsini icra etdiyi kənd Malatya da yenə Qala kəndidir və dünyasını Qala kəndində dəyişib. Və onun şəhərlərindən içərisində birbaşa da Azərbaycanla bağlı Azərbaycanın ə, Azərbaycan həsrəti, Azərbaycan ə, belə deyək duygusu ondan o qurbəttə yaşadığı hisslər. Məsələn, e, baxmayaraq ki bütün azərbaycanlılar üçün Türkiyədə hər də ikinci vətən idi. Çünki burada e, bir e, dil eynəliyi vardı, ondan din eynəliyi, eyni millət, bir millət, bir millətdir və bunla belə biz Almaz Eldırım poeziyasında e, o muhacirliyin həsrətini, yanğısını, göynərdisini duyuruq o bir istilik kimi əmen o şeir, o misralar adamın üzünə vurur. Üzün qarsır ki, bu insanda e, baxmayaraq ki, vəzifəsi də olub, məktəbə getdiyib, iş bələdiyyədə işləyib, e, övladlarını böyüdüb. İndi onun böyük övladı əsər almaz, indi də yaşayır, durur. Atası haqqında elə xatirələr, məsələn, dinləmişəm ki, mən heyranlıq içərisində qalıram. Yəni daim o, o ürəyində təlbində o köyün nərti olur. Mən güman edirəm ki, Almaz İldırım və onun kimi bizim çoxsaylı sənətçilərimizin ruhu bugünkü Qarabağını azad edən Azərbaycanın səmasında o ruh çox şadddı, çox xürrəmbi və mən də həmin o muhacirlərimizin o vətən yanğısını hesab eləyirəm ki, o ədəbiyatımızın Ya muhacirət ədəbiyyatı müvəqqətlikdə ümum Azərbaycan ədəbiyyatının tərkib hissəsidir, bir parçasıdır. Biz onu e, müasir e, belə deyək, gənclərimizə, şagirdlərə, tələbələrə təbliğ etməliyik. Ə, Almaz İldırımın şeirlərindən də ümumiyyətlə muhacir ədəbiyyatından ə, bir şey əksilidir adam ki, sevgi əvvəl axır insanı səhraya aparır. Bu bizə Leyli məcnundan tanışdı. Onların da o qürbət səhrası. Mən qürbətin nə olduğunu bilirəm. 2 il. Biz də bilirik ki, siz bilirsiniz. 2 <laughs> il qürbətdə olmuşam, hətta qürbətin həbsxanasında da olmuşam. Ən yəni, e, dənizin suyunu duzlu olmağını bilməkdən ötrü belə bir aksioma var. Bütün dənizi içməyə ehtiyac yoxdur. Hə, dedim. Yəni bir həftə, bir aylıq qürbət də insana qürbətin nə olduğunu izah eləyir. Əbdi e, müəllim. Cəmanzəmin zəminləninin yaradıcılığı niyə mühasiqət ədəbiyyatına aid edilmir? Mən izazənizlə bir məsələni belə e, balaca bir aydınlıq gətirəm demirəm, amma biraz belə ətraflı şərhlərlə aydınlıq gətirirəm. Şər, Nə siz aydınlıq gətirmək üçün buradasınız. Deyəcəm sizə, istər Azərbaycanda, istər Azərbaycandan kənarda elə ədəbi nümunələr, poeziya nümunələri, bədii nümunələr qaranırdı ki, oradan istiqlal mücadiləsi ideyası açıq-aydın görünürdü. Və məsələn Yeni Qafqazi dərcisi var. Bilirsiniz ki, ilk dərəcə hesab olunur. Hərçənd ki mən onu hesab eləmirəm ilk dərəcəyi. Bu müəssəli məsələdir və bu biraz Bəs nə hesab eləyirsiz? Mənim əsəbilərim ki, Moləssəddin jurnalının Moləssəddin jurnalının Təbriz nömrələri ilk məhazir mətbəə orqanlarıdır. Niyə? Orjinal Niyə? yanaş. Niyəsi? Orjinaldır, amma elmi yanaşmadır. Niyə? Çünki biz deyirik ki, mühazirət nədir? Bir ölkənin sərhədlərindən sərhədlərinə keçib o birsə ölkədə yerləşmək. Düzdürmü? Bəli. Məlasədin Mirzə Cəlil hara keçdi? Hara getdi? Tüfus Əlbəttə, Təbriz, təbriz bizim, Təbriz kimi digərləri də bizim qədim, əzəli, əbədi vətənimizdir, məskənimizdir, bizim mədəniyyət mərkəzlərimizdir. Amma faktiki olaraq İran əralısında idi, eləmi? Başqa ölkədə. Başqa ölkədəsə deməli mühazirət mətbuatı da orada yaranır. Bəs salam. Bu bir başqa mübahisəli məsələdir. M mənim apparantlarım indi eşidib bir dəqiqə göz istəyirəm Əbdülməscülm. Mən o bu fikrə həm də o fikri dəstək vermək istəyərdim ki, ə, deməli ə, Mirzə Cəlil qardaşı, ailəsi, həyat yoldaşı Təbrizə dəvət olanda ki, orada Molla Nəsirəddin açmaq lazımdı. Bu Sovet rejimi dövrü idi. Öz, özü özü o özü deyir ki, ki mən ə, mühazirətə getdim. Özü dili ilə deyir ə, bunu. Ə, ondan əlavə sabit rejimindən o ailəsini xilas edərək Ay, Təbrizə getmişdi. Bu doğrudur. baxımdan Ə, deməli ə, Abid tayibinin Milzəcəllət təqibi var idi. Necə təqibi var? Və burda O Azərbaycanlı doğulub bilirsiniz. O olurdu. mən deyim, icazənizlə mən deyim. Milzəcəllə Sovet dövründə tə, təqib həyat yoldaşı ilə bağlı idi. Həm bəli, həm məsələn, özü ilə bağlı deyil, çünki dissidentlik yoxdur Mirzə Cədid. Yox, Həmidxan bəyqız idi. Siz dediyinizdən varsa Mirzə Cədid odur. Həmidxan bəyqız idi və ilk vaxtlardan onun bütün varidatı, o Kəhrizli kəndində dəyirmanından tutmuş hər şeyi, məktəbi filanı əlindən alındı və sonrakı addım artıq repressiya idi. Bildiyiniz kimi, Sovet hökumətinin belə o rejimin burda tətbiqin tətbiqindən başla 20-ci il, deməli may ayından 21-ci ilin avgustuna qədər Azərbaycan da 30 minə yaxın insan repressiya olunmuşdu. Onların böyük bir hissəsi Azərbaycan ordusu ilə bağlı idi, Azərbaycan siyalıları ilə bağlı idi. Biz gəlin Firdunbay Köçərlinin yadımıza salaq. İlk ə, Sovet rejimi tərəfindən Güllələnənlərdən biri Pürdünbəy Köçərli kimi nəhayət bir maarifçi ziyalımız idi və digər ziyalılar, yəni məsələn Mirzə Abbas Abbaszadə Gəncədən tanınmış bir maarifçis idi. İlk dəsliklərin müəlliflərindən biri idi. Yəni həmin dövrdə Mirzə Cəlilin ailəsini demək real təhlükə gözləyürdü. Sovet hökumətinin rejiminin ilk illərində ailəsi ilə bir yerdə. Onun Təbrizə miqrasiyyət etməsi çox təbii idi, çox təbii idi və hesab eləyirəm ki, mənim dostum elmlər doktoru Abid Tahirli də öz monoqrafiyasında, doktorluq monoqrafiyasında bu məsələni xüsusi vurğuluyor və doğrudan da Molla Nəsrəddinin Təbrizdə nəşr edilən 8 nömrəsi bütövlükdə miqrasiyyət nəşridir, bütövlükdə. Mən e, fikrimi davam elədirəm. Eyni zamanda sizin o çəmənzəminlə bağlı sualınıza cavab olacaq. Bəli. Azərbaycan da və xarizədə Azərbaycanın istiklalı uğrunda mücadilə aparanlar, aparan güclər, qüvvələr, şairlər, yazıçılar kimi vardı. Onların məsələn götürün Hüseyn Cavadi. Ya Əhməd Cavadi, ya bir başqaları. Bunlar burada yaşırdılar faktiki. Amma məsələn, Əhməd Cavadın əsərlərini biz oxuyuruq harda? Yeni Qafqazda. Muhazir ədəbiyyatı kimi oxuyuruq. Çünki o istiqlalı, istiqlalı, istiqlalın istiqlanın həsrətini yaşayır orada. Ona görə də elə o qurban getdi. Hüseyn Cavid elə bəlkə də binövrəsi orada yatırdı. Çünki e, Məhəmməd Əmin Rəsulzadə Yeni Qafqazda da onun haqqında dalbadal -dal məqalələr dərsləyirdi. Eyni zamanda məsələn, muhazirətdə bax o Səmənzəmli məsələsi indi olacaq. Məsələn, Gül Təkin Birisim adam bunu mühazirə hesab eləyir, birisim adam hesab eləmir. Orda yaşayıb, tələbə kimi gedib və sair və ilə. İndi Gül Təkinin, Sənanın, e, sonra tutaq ki, Kərim Yayızlının və digərlərinin də mühazirət ədəbiyyatına bağlı, mühazirət poeziyasına bağlı çox dəyərli əsərləri var. Əslində İstiklala çağırış poeziyası adlandırmaq olar həmin dövr e, şeirlərini, ədəbi nümunələrini. İndi e, yenə deyirəm Bu mövzu o qədər e, mübahisəli, mürəkkəbdir ki, bizim bizdə hələ e, muhacirətin tərifi var. Bizim e, lüğət kitablarımıza da muhacirət nədir məlumdur, diaspor nədir məlumdur, amma bizdə o fikir bir dəfəlik hələ formalaşmayıb ki, muhacirət deyəndə kimlər, məsələn, tələbələrimiz olub. Gəldilər xaricə. Azərbaycan xalq cümhuriyyəti göndərib də 100 nəfər tələbə bilirsiniz. Bunlar muhacir idi. Deməli, mühacirətin kökündə dissidentlik olmalıdır, təqib olmalıdır da? Gədə, Gəldəndə onlar mühacir deyildi, ancaq ə, rejim burada bərpo olundandan sonra Sovet rejimi, onların qayıda bilməməsi artıq orada mühacir. Aytdım. Onlar, onlar qaldılırdı. 5 ildən var. sonra qayıdanda 5 illik dövrü mühacirət dövrü idi, eləmi? Onların 5 il 5 il qaldı. Məsələn, hamısı orada qalmayıb ki. Onların yox, bir kısmı qayıdıb. 5 illik dövrü orada dövrü, təhsil mi? dövrüdür. Təhsil dövrüdür. Yo, yo, təhsil dövrü başa çatdı, amma qez qaytdı. 5 il sonra. Sonra aydan qay məsəl qaydanlardan bax. Təhsil bitdi, qaytdı. Məsəl so Əli Yusif getdi. həmin təhsil aldı, hüquqşünas kimi qaytdı. Sonra nə oldu? Sonra repressiyonda. Əslində şaldı. Onun atası Mirzə Cəlal Yusifzadə Həqiqət əfkar qəzetinin bünövrsün qoyan yaradıcılarından biridir. Mirzə Cəlal Yusifzadə deməli tacik Milli mətbuatının banisidir. Buxara Şərif qəzetini ilk dəfə həmin Əli Yusifin atası Mirsəllar Yusifzadə yaratmışdır və çox tanınmış. Və yaşlı vaxtında 70-dən yuxarı yaşı vardı. Oğlunu həmin o təhsil alıb, qaydan Əli Yusifi, istiqlalçı şairi repressiya elədilər və nəticədə güllələndi, yəni məhv edildi. Mən istəyirəm Çəmənzəminlərinin üzərində dayanaq. Mənim üçün çox böyük bir eee mübahisə mövzusudur həm də Çəmənzəminlə. Həm də musavvatçılarla bir intriqası var idi Çəmənzəminin. O məsələlər o qədər incə, həssas, eyni zamanda çox e, mürəkkəb. Məsələn mən 30-cu illər mətbuatını açıp oxuyuram, o dövrün mətbuatını açıp oxuyuram. Orda elə məsələlər rast gəlirəm ki, indi adam deməyə sadəcə dili gəlmir. Çəmənzəminin hər sözündən o çıx, atmız da var. Yəni ona ünvanlanan, yəni dilən hər şeydən. Məsələn, biz onda Şəfi bəy Üstəmbəylini gələr aşağı. Mən Azərbaycandan kənarda yaşayan elə bir Azərbaycanlı görmədim ki, Azərbaycan adı gələndə onun ruhu ürpəşməsin. Bizim muhacir həyatı yaşamış şair yazıçılarımızın da bütün yaradıcılığı məhz bu ruhi titrəciqlər üzərindədir. Biz bu ili təkcə təqvim olaraq qapatmırıq, həm də bir epokha olaraq, bir əsr olaraq bir dövrdən yepyeni bir Azərbaycana keçirik. Bu Azərbaycan tamamilə başqa dövrün Azərbaycanıdır. Heç kəs həyəcanlanmasın. Hər kəs bu dövrə hazır olsun. Özünüzə yaxşı baxın. Elə bizə də